Yeni 9-cu sinif buraxılış imtihan nümunəsinin videomuzdan hər kəsə salamlar. Bu videoda 24.06.2020-ci ildə, deməli 9-cu sinifin buraxılış imtihanı 2-ci mərhələsində olan imtihan nümunəsini, yəni bu imtihanda düşmüş suallardır. Bu sualları işləyəcəyik. İlk olaraq başlayaq birinci sualımızdan. 0, 2, 9, 7, 3 rəqəmlərindən düzəldilmiş ən böyük və ən kiçik ədədin cəmini tapın. Deməli, biz ilk növbədə ən böyük, bu rəqəmlərdən düzəlmiş ən böyük rəqəmi tapaq. Böyük rəqəm dedikdə bilirik ki, böyük ədəd dedikdə daha düzü. Böyük rəqəmləri ardıcıl düzəcəyik. Yəni, ilk yazacaq, yazıram ən böyük ədəd deyiriksə, İlk yazıram 9, 7, 3, 2, 0. Bu oldu bizim ən böyük ədədimiz. Bu rəqəmlərdən düzələn. Daha sonra ən kiçik ədədi tapacaq bu rəqəmlərdən düzələn və bunların cəmini. Ən kiçik ədəd dedikdə ilk düşünürük ki, yəni kiçik rəqəmdən başlayırıq. Sıfırı yazmaq olmaz. Niyə olmaz? Çünki sıfırla başlayan ədəd yoxdur. Ona görə 2 yazacağım, sonra sıfırı yazacağım. Ki, 3-ü yazsam, belə deyək. Məsələn, 203 230-dan kiçikdir. Deməli, sıfırı yazmalıyam ki, daha kiçik rəqəm, ədəd alıq. 3, sonra 7 və 9. Daha sonra bizdən bunların cəmini soruşur. Cəmləsək, 9, 9, 6, 7, 11. 117.699. Bir dəqiqə baxaq. Cavab D bəndə olacaq. Daha sonra keçirik ikinciyə. Tənliyi həll edin. Dəqiqə bunu təmizləyin. İkinci. İlmi 3-də 11. Çıxılsın 2-s bərabərdir 7-də 3. Məhsul çıxılarını tapmaq üçün azalandan fərqi çıxacaq. Yəni, x bərabərdir 23-də 11 çıxılsın 7-də 3. İndi 23 və 7-ni ortaq məxrəcə gətirəcək çıxma əməlini yerinə yetirmək üçün. Bilirik ki, 23 və 11 qarşılıqlı sayıdır. Onda bunların ortaq məxrəcəyi ilə bunların hasılı olacaq. 11-i vururam 7-yə 77, 3-ü vururam 23-ə 69, birbaşa yazdım. X də bərabərdir, 23-də vururuq 7-yə 161-də 8. Deməli, çıxanda 8, cavabımız olur B bəndi. Sonra keçək 3-cüyə baxaq, bərabərsizliyin ən kiçik həllindən 10 vahid olan ədədi, 10 vahid böyük olan ədədi tapın. 3-cüyü yazıram. Tam görünsün. Aha. Birinci bərabərsizliyimizi yazaq. 17 kiçik bərabərdir. 2 üstə gəl 13-də. Deməli, məhsulu bir tərəfdən, məlumları isə bir tərəfə yazaq. Olur 17, çıxılsın 13, kiçik bərabərdir x-də. Burada da 4, daha düzü x böyük bərabərdir 4-də. Ən kiçik həllində. İndi bərabərsizliyimiz, bu bərabərsizliyə uyğun ədəd üzərində qeyd edək. 4-ü qeyd edirik nöqtə kimi və x 4-dən böyüklər. Olur 4-dən müsbət sonsuzluğa qədər. Bu həll aralığımızdır. Ən kiçik həlli neçədir? 4-ün özüdür. Ən kiçik həllindən 10 vahid böyük olan ədəd tapın. Yəni 4 üstə gəl 10. Bərabərdir 14. Cavabımız olacaq C bəndi. Sonra keçirik indi 4-cüyə. Həm 40-a, həm də 15-ə bölükdə qalıqda 3 alınan ən kiçik natural ədəd tapın. Bu tip tapşırıqlarda, əvvəlki sınaqlarda da yazmışıq, da bizim imtihan nümunələrində. Bu cür testlərdə deməli, əkobunu tapırıq, hər ikisinin 40-a və 15-ə bölünür. Sonra əkoblarının üzərinə 3 gələcək ki, burada ən kiçik natural ədəd tapırıq ki, həm 15-ə, həm də 40-a bölünür, qalıqda 3 alınsın. Əkob 40 və 15-i tapaq. Deməli, 40-ın sadə vuruqlarını yazsaq, 40, 2, vur 2, vur 2, vur 5. Yəni, 2 üstü 3, vur 5 olacaq. 15 isə 3, vur 5 olacaq.
Etiyopya bilirik ki, ortak olanlardan ən böyüklərini, ən böyüklüsünün ortak olmayanları ise elə hamısını götürürük. Yəni yazacağım 2 üstü 3, vur 3, vur 5. Bu da beraber olacaq 120. 8 vur 10, 8 vur 5, 40 vur 3, 120. Deməli, etiyopları 120'dir. Və biz 120'nin üzərinə 3 gəlsək, beraber olacaq 123'ə. Deməli, bu 123'ü 40'a da böldükdə qalıq 3 qalır, 15'i də böldükdə qalıq 3 qalır. Yəni, 123'dən də kiçik elə bir ədəd yoxdur ki, həm 40'a, həm də 15'i böldükdə qalıq 3 olsun. Cavabımız oldu 4'də D-dəndir. Dedik, keçək 5-ciyə, 5-ci tapışırığımıza. Bir briqada işi 8 saata, digəri isə 9 saata görür. Yazaq 5. İki briqada birlikdə 4 saat işləsələr, işin hansı hissəsi görülməmiş qalır. Deməli, birinci işi 8 saata görürsə, 1 saatda 8-də bir hissəsini görür. Birinci briqada. İkinci 9 saata görürsə, 1 saatda 9-da bir hissəsini. Bunları toplasaq, 9-da 1 və 8-də 1. Və deməli, bunlar birlikdə 4 saat işləsələr. Vuraq 4-də. Burada da yaza bilərik, fərq yoxdur. Bərabərdir. Baxaq görə bunlar deməli 4 saat birlikdə işləsələr işin hansı hissəsini görərlər. 4 vurulsun olacaq 8-dən 9-a ortaq məxrəc 72 olacaq. 72-də olacaq 8 üstə gəl 9 17. Bu da bərabər olacaq 72-də 68. Bu kəsir 4-ə ixtisar apara bilərik. Deməli, aşağıda olacaq 18, yuxarıda da 17. 18-də 17 hissəsi görüləcək 4 saatda. Bəs hansı hissəsi görülməyəcək? 18-də 17, daha düz 1-dən də, 1-dən çıxıram 18-də 17-ni. Cavab qalır 18-də 1. Deməli, 18-də 1 hissəsi görülməmiş qalacaq. Cavab olur Y bəndi. İndi baxaq 6-cıya. Bölən 6 olarsa, daha düz bölən 7 olarsa, alına bilən qalıqların cəmini tapın. Biz dedik ki, bu demək olar ki, çox olur ki, təkrardan belə tip suallar düşür. Bölən, ümumiyyətlə, qalıq həmişə böləndən kiçik olur. Yəni, bölən 7-dirsə, bölən 7-dirsə, qalıq, mümkün olan qalıqlar 0, 1, 2, 3, 4, 5 və 6-dır. Bizdən bunların cəmini soruşur. Belə cəmliyə birbaşa. Üstə gəl 1, üstə gəl 2, 0, 1, üstə gəl 2, 3, 3, üstə gəl 3, 6, üstə gəl 4, 10, üstə gəl 5, 15, üstə gəl 6, 21. Deməli, cavabımız olacaq Y bəndi, 21. Sonra keçək 7-ci tapışırığımıza baxaq. Tənliklər sistemidir. 7, yazım buradan qarışıq düşməsin. Tənliklər sistemindən A kubu çıx B kubu fərqini tapın. Yazırıq A çıx B, 3A üstə gəl B. Bərabərdir 3-ə, A çıx B də bərabərdir 1-ə. Burada ən yaxşı, bunu həll etməyin, ən yaxşı üsul odur ki, tərəf-tərəfə toplamaq, yəni ki, toplama üsulundan istifadə etmək. Baxın, toplasaq, A ilə 3A-nı topladıq dedir 4A. Mənfi B ilə B-ni topladıqda B-lər yox olur. Yəni ki, iki dəyişənli tənlikdən bir dəyişənli tənlik halına düşür və bunu həll etmək daha asan olur. B ilə 3-ü topladıqda 4. A da bərabər olur 4 böl 4, 1-ə. Deməli, A-nı 1 tapdıqsa B-ni tapmaq asandır. A 1-dirsə B-də, məsələn, yuxarıda yerinə yazaq, 1 çıx, B bərabərdir 1, deməli, B-miz də bərabərdir 0-ə. Və A kubu çıx, B kubu ifadəsində yerinə yazsaq, A-mızın kubu, yəni 1-in kubu 1-dir, 0-ın kubu da 0 olduğuna görə cavabımız elə edir 1. Cavab 7-də A bəndi. Sonra keçək 8-ə. 2 ədədin fərqi 20, cəmi isə 46 olarsa onların hansını tapın. Bu üsulda, demək, bu tip məsələlərdə isə, çalışma deyək, məsələ deyək, test deyək, nə olsa, tənliklər sistemi qururuq. Yəni, birinci ədədimizi A adlandıraq və yaxud da X və yaxud da N və yaxud da N fərqi yoxdur. İkinci ədədimiz də B olsun. A ilə B-nin, daha düzü fərqini yazaq birinci. A ilə B-nin fərqi 20. A üstə gəl, B. A ilə B-nin cəmi isə 46-dır. Fərqi yoxdur, birinci B-ni yazdıq və yaxud da A-nı yazdıq. Cəmi isə 46-dır. İndi burada yenə toplama üsulundan istifadə edək. A ilə A-nı topladıqda 2A.
Mənfi beylər, beyin toplandıqda beylər yox olur, belə deyək də. Yəni, yenə deyək, iki dəyişənin tənkdən bir dəyişənin tənk halına düşür. Və 20 ilə 46-ını topladıqda 66. A bərabərdir, 66 böl 2, cavab burada olur 33. A-nı tapdıq 33. İstənilən yerə gətirək yerinə yazaq. Məsələn, yuxarıki tənində yazaq. 33 çıxılsın, B bərabərdir 20-dir. Bu zaman B bərabərdir 33 çıxılır mı? 13-ə. Və bizdən bunların hasilini soruşur. Yəni, 13 vur 33. Yəni, A vur B-ni soruşur. Bu da bərabərdir 429-a. Cavab B-bəndir. Sonra keçək B-ni 8-də yazdıq 9-a. Bərabərsizliyin verilib. Tam həllər çoxluğundan təsadüfə götürülmüş ədədin sayda olması ehtimalını tapın. Yaxşı. Deməli, 9 yazdıq. Bərabərsizliyimizi yazaq. 2 tam onda 2. Kiçik bərabərdir. X kiçikdir 13. Deməli, istəsək bu bərabərsizliyin həllini ədəd 9 üzərində də göstərə bilərik. Məsələn, yazaq 2 tam onda 2, aralıq kimi yox, nöqtə kimi götürdük və 13. Aralıq kimi götürək. Yəni ki, bu aralıqdadır. Bunların kəsişməsi götürülür. Bu aralıqdadır. Burada indi biz tam həllərini yazıq. Əslində, buna qədər də ehtiyac yox idi. Birbaşa, yəni, hangi kimi deyə bilərik tam həlləri hansıdır. 3, 4, 5, 6, 7, 8, 9, 10, 11 və 12. İndi bizdən deyir ki, bu aralıqda götürülən həllin sadə ədəd olması, ədədin daha doğrusu sadə ədəd olması ehtimalıdır. Sadə ədədlər hansılardır? 3-dür, 5-dir, 7-dir və 11-dir. Onda bizim mümkün halların sayı, deməli 3, 4, 5, 6, 7, 8, 9, 10. Mümkün halların sayı 10, əlverişli halların sayı isə, yəni bizə lazım olan halların sayı isə 2, 3, 4. Əlverişli halların sayı da olur 4. Ehtimalı qursaq 10-da 4. Yəni 0 tam 10-da 4. Cavab verməlidir. Sonra keçək 10-cuya. 10-cu da sadə tapışırıqdır. A-nın yerinə verilən qiymətini yazacaq kök altında. Qiymətini hesablayın. Yazıram kök altında 4 çıxılsın 2 vur, mənfi 22 tam 10-da 5. Və bərabərdir 4 çıxılsın 2. Burada 2 mənfiyə vurduqda olur müsbət. Ona görə də daha cəhə mənfi olur. Mənfi ilə mənfi yan yana gəldikdə müsbət olur. Birbaşa toplamaq. Yəni, bir açıq yazım. Olur 4 çıxılsın. Mənfi 2-ni 22 tam 10-da 5-ə vurduqda deməli 45 edəcək. 45 bərabərdir. Mənfi mənfi bilirik ki, müsbət olur. 4 üstə gəl 45. Bərabərdir kök altında 49. Oradan da kök çıxır. 7. Cavab deməlidir. Sonra keçək 11-ciyə. 11-ciyə baxırıq. Trapeziyanın diaqonalı onun ortaq həddini 2-3 nisbətində bölür. Ortaq hədd 15 cm olarsa, oturacaqların fərqini tapılmaq üçün şəkil çəkək ki, tam dəqiq görə bilək. Məsələn, belə olsun. Trapeziyanın diaqonalı, bu olur diaqonal, məsələn, bir diaqonal çəkilir. Və bu da olsun ortaq həddi. Diaqonalı ortaq həddini 2-nin 3-ə nisbətində, kiçik olan tərəf olduğunu görə bura 2 yazacağım. Bura 3x olsun, burada 2x olsun. X-lərinə işarə edək. Ortaq həddi 15 cm-dir. Ümumiyyətlə 15 cm-dirsə, gəlin x-ə tapaq. Yəni, 3x üstə gəl 2x bərabərdir 15-ə. 5x bərabərdir 15-ə, x də bərabərdir 3-ə. Deməli, onda, baxın, bu hissə olur 3 vur 3, yəni 9. Bu hissədə olur 2 vur 3, 6 olur. İndi, əsas məsələ nədir? Burada bunun oturacaqlarının fərqini tapmaq. İndi bundan sonra. Baxın, təkcə bu tərəfə baxsaq, bu olur bir dənə 3 bucaq və 9 da olur bu 3 bucağın ortaq həddi. Onda, bura ortaq hədd bilirik ki, çəkildiyi oturacağın yarısına bərabərdir. Bura 9 isə, bura olacaq 18. Yəni, bu oturacaq olacaq 18. Və burada da həmin 3 bucaq kimi baxsaq, baxın bu tərəfdə, burada da 6, deməli, baxın bu kiçik 3 bucağın ortaq həddidir və bu da oturacağının yarısına bərabər olacaq. Bura da olur 12. Oturacaqların fərqini tapın deyir, 18 çıx 12 bərabərdir 6-ya. Cavab yebəndir. Sonra keçək 12-yə. Radiusu 6 cm olan çevrənin diametrini tapın. Həqiqətən çox elementar məsələlərdir.
12. Radiusu bilir ki diametr bərabərdir. diametr bərabərdir 2 R. Yəni 2 radiusa bərabərdir. Biz ona görə radiusu 6 cm-də santimetr olarsa diametrini tapın. 2 vur 6. Bu da bərabərdir 12-yə. Cavab B bəndir. Sonra 13-ə. Yalnız 3-ə bölünən ədədlərdən ibarət olan çoxluğu göstərin. Bunu qoy üzərində göstərək. Yalnız 3-ə bölünün. Məsələn, burada elə 13-də A olacaq. Burada məsələn 15, 18, 20, 46 bölünmür 3-ə. Burada 19 bölünmür. Bu çoxluqda deməli 26 bölünmür. Burada isə 16 3-ə bölünmür. Amma A variantındakı M çoxluğunda 12, 18, 27 və 24 hər biri 3-ə bölünür. Sonra 5%-i 23 olan ədədi tapın. Faizdən görə ədəd tapmaq üçün ədədi faiz göstərən ədədə deyək ki, faizə bölürük. Yəni, nəsini yazım, yoxsa qarışıq düşür. 14. Yazıram 23 bölünsün 5%. Yəni, 23 bölünsün 5%. Bölmənin qaydasını bildirik, birinci olduğu kimi qalır, ikincini isə tərsinə çeviririk. 23 vurulsun 5%-də 100 də bərabərdir. 23 vur 20 demək. Bu da bərabər olur 460. Cavab Y bəndi. Y bəndi. Deməli 460-ın 5%-i 23-ə bərabərdir. Sonra 15-ə baxaq. İfadə verilib və ifadənin qiymətini tapın. Yuxarıda müxtəsər vurma düsturundan A kvadratı çıx B kvadratı düsturunu tətbiq edəcək. İndi yazaq bir dəqiqə. 78-in kvadratı çıxılsın 22-nin kvadratı. Aşağıda 56. Bərabərdir. Yuxarıda olur. 78 çıx 22. Yəni, biz bu düsturu A kvadratı çıx B kvadratı bərabərdir. A çıx B, A üstə gəl B. Yəni ki, bir dəfə cəm, bir dəfə də fərqi. Burada da 78 üstə gəl 22 yazıram. Aşağıda da 56 olduğu kimi. Cavab yuxarıda olur. Deməli, 56 vur 100. Aşağıda da olur eləcə 100. 100, daha düzü 56. 56-lar xüsusən gedir, cavab qalır 100. D bəndi. Sonra keçirik 16-ya. Bucağa qonşu olan iki bucağın cəmi 280 olarsa. Verilən bucağın dərəcə ölçüsünü tapın. 16. Baxın, bucağa qonşu olan, məsələn, bu bucağa çəkirəm. Bunu biri göstərmək istəyərəm. Bu bucağa. Qonşu olan bir bucağımız budur. Baxın, bunu tamamlayıcı düz xəttini çəkək. Qonşu olan bir budur. Baxın, bu bizim əvvəlki ilk bucağımızda, yəni verilən bucağımız budur. Buna qonşu olan bucağın biri budur, biri isə budur. Bəs bu bucaqlar nə cür bucaqlar olur? Qarşılıqlı bucaqlar olur. Qarşılıqlı bucaqların cəmi 280 dərəcədir. Bura alfadsa, bura da alfadır. Bilir ki, qarşılıqlı bucaqlar bir-birinə bərabərdir. Qonşu bucaqların cəmi isə 180 dərəcəyə bərabərdir. Alfa üstə gəl, alfa bərabərdir 280. 2 alfa bərabərdir 280-ə. Alfamız da bərabər olur 140-a. Verilən bucağın bura 140-dırsa, qonşu bucaqdır. Baxın, 140, burada 140-dır. Və bunlar qonşu bucaqlar olduğuna görə, yəni bu bizim verilən bucaqlar, bucaq qonşu bucaqdır. Biz dedik ki, qonşu bucaqların cəmi 180 dərəcə bərabərdir. Bu alfanı tapmaq üçün, alfa demək, beta deyək. Bu bucağı tapmaq üçün 180-dən 140-ı çıxacam. Cavab olur 40 dərəcə. Cavab B bəndi. Sonra keçək 17-yə. 17-də ifadəni sadələşdirmək tələb olunur. 17. İfadələrimizi yazaq. A kvadratı üstə gəl 4, A üstə gəl 4. Aşağıda isə A kvadratı çıx 4A üstə gəl 4. Bölünsün, A üstə gəl 2, aşağıda A çıx 2. Bərabərdir. Deməli, müxtəsər vurma düsturundan biz yuxarıda bilirik ki, A üstə gəl 2-nin mötərizə kvadratıdır. Aşağıdakı isə A çıxılsın 2-nin mötərizə kvadratıdır. Bölmə olduğuna görə tərsinə çevirib vurmasını yazacaq. Aşağıda olacaq A üstə gəl 2, yuxarıda olacaq A çıxılsın 2. Bu A çıxılsın 2 ilə bunun biri ixtisar getirib, A üstə gəl 2 ilə bunun biri ixtisar getdi. Cavab qaldı yuxarıda A üstə gəl 2, aşağıda da A çıx 2. Cavab olur C bəndi. Sonra keçək indi 18-ə. İfadənin qiymətini tapın. Deməli,
18. Yazırıq 5-də 3. Üstə gəl 3-də 2. Vurulsun 19-da 5. İndi 5-də 3-lə 3-də 2-ni ortaq məxrəcə gətirməliyik. Ortaq məxrəcdə bilirik ki 5-lə 3 ortaq məxrəc 15-dir. 15-də bura vuruldu. Deməli 5-ə, daha düz 3-ə, yəni 9 və də vuracaq 5-ə bu 2, yəni olacaq 10. Vurulsun 19-da 5. Bura olur 19, 19 ilə 19 ixtisar getdi. 5 ilə də 15 ilə 5 də ixtisar getdi. 3-də 1. Cavab D-dəndir. Sonra keçək 19-a. 19-cu tapşırıqda oxşarlıq verilib. İndi baxaq bir dəqiqə buna. Deməli, 3 bucaq 19 yazıram. Və 3 bucaq ABC. Gəlin 2 3 bucağımızı da çəkək. A, B, C olsun. Bu isə A1, B1 və C1 olsun. Əslində bunlar oxşar 3 bucaqlar biraz balaca çəkim sıxsın. Bura. Məsələn, belə olsun. Heç bir fərqi yoxdur. Olur A, B və C. Bura olur A1, B1 və C1. İndi bizə deyir ki, AB 10-dur. BC də 16-dır. A1, B1, X çıxılsın 2-dir. B1, C1, X üstə gəl 1-dir. X-i tapın. Deyirik ki, bizdə burada əgər üç bıçaqlar oxşardırsa, uyğun tərəflərin nisbəti bir-birinə bərabər olacaq. Yəni, bir olacaq. A1, B1-ə nisbəti bərabərdir. BC-nin B1, C1-ə nisbəti. Bunu nisbətdən qiymətləri yazaq. Yəni, üç bıçaqları silirəm. Yəqin ki, yaxşıdır orada. Yazaq. AB-nin, deməli, ölçüsü nə idi? 10. 10-un. A1, B1-nin ölçüsü x çıxılsın 2-dir. X çıxılsın 2-yə nisbəti bərabərdir. 16-nın x üstə gəl 1-ə nisbətinə. Yəni, əgər bu, belə deyək də, sıranı pozmadan AB, A1, B1, BC, B1, C1. Çünki sıranı pozsaq, düzgün cavab almayacaq. Burada baxaq, tənasübdən yazıq 10 vurulsun 2 üstə gəl 1, bərabərdir 16 vurulsun 2 çıxılsın 2. Tənasübdən kənar hədlərin hasılının orta hədlərin hasılinə bərabərdir. Burada olur 12 üstə gəl 10, bərabərdir 16, 2 çıxılsın 32. Bir tərəfə məlumlar, bir tərəfə məhsullar, bir tərəfə keçirsək olur 42, bərabərdir 16, 2 çıxılsın 12, 6, 2 çıxılsın 2 də bərabərdir 7-yə. Və bizə də x-i tapmaq tələb olunurdu. X-imiz 7, cavab B-bəndir. Keçək indi 20-ci tapışırığımıza. Funksiyasının qiymətlər çoxluğunu tapın deyir. Deməli, verilən funksiyanın qiymətlər çoxluğunu tapmaq üçün funksiyamızı yazıq. X kvadratı üstə gəl 6, X üstə gəl 15. Deməli, bu funksiyanı biz Y bərabərdir. X çıxılsın M-in kvadratı üstə gəlsin N kimi göstərməliyik. Və buradan olacaq bizim qiymətlər çoxluğumuz n-dən müsbət sonsuzluğa qədər. İndi deyəcəm niyə? Deməli, bu funksiyanın qrafiki, yəni 1 olur da, üzü yuxarı parabol olur. Ancaq xaridasa, deməli, 6, 3, mənfi 6. Ya daha düzü müsbət 3, mənfi 6 göstərəcəm harada. Buralarda, baxın, belə olur haradasa. Yəni, üzü yuxarı parabol olduğuna görə bunun qiymətlər çoxluğu Y-in aldığı qiymətdə, yəni N-dən müsbət sonsuzluğa qədər. Baxın, baxın bu hissədə. Bu hissədə olur. N-dən, burada N-dir, N-dən müsbət sonsuzluğa qədərdir aldığı qiymətlər, daha çox qiymətlər çoxluğu. İndi gəlin bu şəklə gətirək. Y bərabərdir, X çıxılsın M kvadratı üstə gəl N şəklə. Bura tam kvadratı ayırıram. X kvadratı üstə gəl 6X-ə. Deməli, 6X-imiz birinci ilə bölürəm 2-yə olur 3, 3 X. Deməli, ikinci həddimiz 3-dür. Ona görə olur üstə gəl 9, çıxılsın 9, üstə gəl 15. Baxın, bura tam kvadratı ayırdım. Oldu 2X üstə gəl 3-ün kvadratı. Burada isə olur müsbət 6. Üstə gəl 6, Y-imiz bərabərdir. Bu şəkildə düşdü. İndi burada, deməli, N bərabərdir mənfi 3-ə. Niyə mənfi 3? Baxın, düsturda mənfi verilib. Burada çıxmadı. M-imiz oldu mənfi 3, N isə oldu müsbət 6. Və bizə də elə N-in daha çox qiyməti lazım idi. 6-dan müsbət sonsuzluğa qədər.
Belə başqa da heç elə bu. Qiymətlər çoxluğu n bərabərdə 6-ya, 6-dan müsbət sonsuzluğa qədər. Sonra keçək yazaq 21-i. 21-ci tapşırıqda tənliyin tənlik verilib və onun köklərini tapın. Yazıram 21-i. Gəl birinci tərəfi saxlayaq, ikinci tərəfi həll edək. Bərabərliyin. Modulda x bərabərdir mənfi 2-də 1 üstə gəl 4-də 3. Modulda x bərabərdir. Ortaq məxrəcə gətirək 4-də 2 üstə gəl 4-də 3. Modul B olanı, modul 2-ci olanı çıxacam və modul B olanı işarəsi yazacam. Modulda x bərabərdir. 4-də 3-dən 4-də 2 çıxdıqda 4-də 1 qalır. Deməli, x bərabərdir. Plus, minus, 4-də 1. Yəni, x bərabərdir, baxaq, plus, minus, 0-dan minus 25. Yəni, nə deməkdir bu? Əgər mən x-i yenə mənfi 4-də 1 yazsam da 4-də 1 çıxacaq moduldan, müsbət 4-də 1 yazsam da moduldan 4-də 1 çıxacaq. Bunu 4-də 1 kimi də verə bilər, 0-dan minus 25 kimi də. Sonra bərabərsizliyin ən böyük tam həllini tapın 22-yə bax. Bərabərsizliyin ən böyük tam həllini tapın. Dəqiq tənliyimiz, bərabərsizliyimizi yazaq. 2 y üstə gəl 1, aşağıda 4, böyük bərabərdir. 4 y çıx, 3, aşağıda isə 3. İndi biraz bunu ortaq məxrəcə gətirək. Y ilə 4-də ortaq məxrəc, bura olur 4 y çıxılsın, 2 y üstə gəl 1. Aşağıda isə 4, böyük bərabərdir. 4 y çıxılsın, 3, aşağıda isə 3. İndi belə, mötərizəni açsaq, olur 4 y çıx, 2 y çıxılsın, 1. Bölünsün 4 yazaq. Böyük bərabərdir. 4 y çıx 3. Aşağıda isə 3. Tələsmə qaydasından istifadə edib çarpaz vursaq. 3 vurulsun. 4 y-dən 2 y çıxanda qalır 2 y. Çıxılsın 1. Sonra böyük bərabərdir. 4 vurulsun. 4 y çıxılsın 3. İndi biraz da sadələşdirək. Yuxarını silirəm. Burada oldu. 3-ü vursaq 2 y-ə, gerisini buradan yazıram. 3-ü vursaq 2 y-ə 6 y çıxılsın 3. Aha, böyük bərabərdir. 16 y çıxılsın 12. Sonra məlumları bir tərəfə yığaq, məhsulları isə bir tərəfə yığaq. Mənfi 3 üstə gəl 12, böyük bərabərdir. 6 y-ə də keçirəm. 16 y çıx 6 y. Olur. 9 böyük bərabərdir 10 y-dən. Onda y-imiz də bərabərdir. Y bərabərdir. Daha düz bərabərdir. Y böyük bərabərdir. Bir dəqiqə uşaqlar. Burada yazım. Y. Deməli, y burada qaldı. 9-u böləcək 10-a. Onda olur y kiçik bərabərdir. Onda 9-a. İndi y-imiz onda 9-dan kiçikdir. Bunu da 9 üzərində göstərsək, bərabər həm də kiçik kimi. Baxın, burada yazaq 10-da 9 və y-lər bundan bu ədəddən kiçiklərdir. 10-da 9-un özü də daxildir, amma bizə ən böyük tam həlli lazımdır ki, bundan kiçik. Buradan başlayır, 10-da 9-dan sonra gələn 0-dır. Deməli, cavabımız olacaq 22-də C bəndi, yəni 0. Sonra keçək 23-ə. Deməli, diaqonalları 24 cm və 10 cm olan rombun perimetrini tapın. Rombu çəkək. Romb bilirik ki, bütün tərəfləri bir-birinə bərabərdir və diaqonalları çəkildiyi nöqtədə bir-birinə perpendikulyar və perpendikulyardırlar, yarıya bölünür. Baxın, buradan belə çəksə, belə. Burada A-dır, A-dır və burada perpendikulyardır və yarıya bölünür. Diaqonalları 24-dürsə, məsələn, bu olsun 24, onda burada yarıya bölünür, olur 12. Bu da oldu 10, burada yarıya böldü, oldu 5. Burada bir dənə düz bıçaq, xoş bıçaq alındı. Məsələn, bura olsun 10, yəni belə biraz qısaldaq. Bir olsun. Bura oldu 5. Bu elə bilin ki, bir tərəfidir. Baxın, bu rombun tərəfidir. Bu da diaqonallarının yarıya bölünməsidir. Burada diaqonalların kəsişdiyi nöqtədir. 90 dərəcə altında kəsişir, 12. Pifaqor teoreminə yaza bilərəm, A bərabərdir kök altında 12-nin kvadratı üstə gəl 5-in kvadratı. Yəni, kök altında 144 üstə gəl 25 də bərabərdir kök altında 169. Bundan çıxır 13. Deməli, rombun bir tərəfi 13-miş. Perimetri də bərabərdir. 4 vur A, yəni 4 vur 13. O da bərabər olacaq.
Deməli, 52-yə. Yəni, C bəndirə. İndi isə baxaq 24-də. Kvadratın bir diaqonalı çəkilən zaman əmələ gələn üçbucaqlardan birinin sahəsi 14 cm kvadrat olarsa, kvadratın sahəsini tapın. Baxın, belə kvadratımızı çəksək. Diaqonalı. Deməli, biz bilirik ki, kvadratın diaqonalı onun sahələri bir-birinə bərabər olan 2, deməli, üçbucağı ayırır. Yəni, S1, S2 bərabərdir. S1 bərabərdir S2-yə, bir-birinə bərabərdir, yəni bu üçbucaqların sahəsi. Və, baxın, məsələn, bura A-dır, bura da A-dır, bura da A-dır. Bu üçbucağın sahəsi, baxın burada, burada düz bucaq, üç bucaqdır. Bu üçbucağın sahəsi A vur A bölünsün 2-dir. Bu üçbucağın sahəsi A vur A bölünsün 2-dir. Üçbucaq, deməli, baxın yazıq birinci. S1 bərabərdir A vur A bölünsün 2. Yəni, A kvadratı böl 2-dir. Sonra, S2 də bərabərdir A vur A bölünsün 2-dir. Yəni, A kvadratı böl 2-dir. Kvadratın özünün sahəsi isə S bərabərdir A-nın kvadratı. Həqiqətən bunları toplayanda 2-də A kvadratı, sözə görə 2-də A kvadratı elə A kvadratıdır. Deməli, bu üç bucağın birinin sahəsi kvadratın sahəsinin yarısına bərabərdir. Onda, bura 14-dürsə, baxın, bura 14-dürsə, burada 14-dür, kvadratın sahəsi isə olur 28, yəni B bəndi. Baxırıq 25-ci tapışırığımıza. Burada tənliyi həll edin. Deməli, burada necə edək? 4x-i, məsələn, 4x-i yazalım, 4x kvadratı, x üstə gəl 1, 4x kubu çıxılsın 1, bərabərdir 0. Buradan 4x-i mötərizi xaricinə çıxara bilərəm. 4 daha çox 4x kvadratını çıxarsaq, burada qalır x üstə gəl 1 və burada da qalır, baxın, sadəcə bax bu hissəyə baxırım, 1-i hələ ki yazmıram. Burada da olur, deməli, çıxılsın 4x kvadratı çıxarsa x qaldı. Çıxılsın 1 bərabərdir 0. x üstə gəl 1 çıxılsın 2. Burada cavab x-lər islah olunur. Qalır 1. Yəni 4x kvadratı vurulsun 1. Elə bu 4x kvadratı edir. Burada çıxılsın 1 qaldı. Onu da yazaq. Burada müxtəsər vurma düsturundan belə də yaza bilərik. 1-i bu tərəfə də keçək. Yəni belə yazaq. x kvadrat bərabərdir 1 olsa 4x kvadrat. X kvadrat da bərabərdir 4-də 1. Onda x də bərabərdir. Plusumuz kök altında 4-də 1. 4-də 1-dən də bilirik ki, 2-də 1 kök çıxır. X bərabərdir. Plusumuz 2-də 1-ə. Yəni 25-də olur A bəndi. Sonra 26-nı deyək. Üçbucağın perimetri 50 cm. Oturacağı isə 20 cm olarsa, onun yan tərəfini tapın. Bu, göründüyü kimi, bərabər yanlı üçbucaqdır. Yəni, perimetri verilib və oturacağı verilirsə, yan tərəfi, deməli, bərabər yanlıdır. Baxın, belə olur. Oturacağı 20-dir. Yan tərəflərdə x-x olsa, perimetri də bərabərdir. X üstə gəl, x üstə gəl 20. O da bərabərdir 50-yə. 2x üstə gəl 20 bərabərdir 50, 2x bərabərdir 50 çıx 20, 30, x də bərabərdir 15-ə. Deməli, yan tərəfin elə biri 15-dir. Yan tərəfi 15-ə bərabərdir, D bəndi. Sonra 27-yə baxaq. Oturacağı AC olan ABC bərabər yanlı üçbucağında BM medianı çəkilmişdir. Yazaq bunun şəkil çəkilən. BM. Bilirik ki, bərabər yanlı üçbucaqda oturacağı çəkilən median, hündürlük və tənbölən hamısı 1-dir. Burası bunu belə yazın. Yəni ki, BM həm mediandır ki, tərəfi yarıya bölünür, həm tənböləndir, bucağı yarıya bölünür, həm də hündürlükdür. Mediandır. Deməli, perimetr A, B, C 60 dərəcə olarsa, yazıram perimetr, ABC 60 dərəcə, 60 dərəcə və 60 cm olarsa, perimetr BMC, BMC. Burada 47-dir. BM medianını tapın. Gəlin BM medianına, məsələn, H deyək. Buralar X olsun, bərabər yanlı üçbucaqdır. Bunlar da bərabər olduğuna görə yarıya bölündür. Y olsun, burada Y olsun. İndi, ABC-nin perimetri bərabərdir 60-a. Yəni, ABC-nin perimetri üçün tərəflərlə əlaqəli
ifadəni quraq. X üstə gəl x, üstə gəl y, üstə gəl y, bərabərdir 60-a. Burada olur 2x üstə gəl 2y, bərabərdir 60-a. 2 mötərizi xaricdən çıxarsaq, x üstə gəl y, bərabər olur. Yəni burada olur 2 vurulsun, x üstə gəl y, 60, x üstə gəl y, də bərabərdir 30-a. Bu bir. Və biz nə deyir ki, biz haşı tapsaq, bu tərəf B-mi tapmış olacaq. Yəni bizə elə haş lazımdır. Və daha sonra bu tərəfi üç bucağında perimetr verilib bizə kiçik. İndi bununla perimetrlər arasındakı əlaqəni quraq. Yəni perimetrlər tərəflər arasındakı. Olur x üstə gəl y üstə gəl h. Bərabərdir 47-yə. Baxın x üstə gəl y ilə 30-dur. Yəni 30 üstə gəl h bərabərdir 47. H da bərabərdir 47 çıxılsın. 30, 17. Cavab olur B bəndi. Sonra keçək 28-ci tapşırığımıza. İndi baxırıq 28-ci tapşırığa. Deməli, KM bərabərdir 3 cm, MP 6 cm. Dəqiq üstünə göstərək. KM 3-dür, MP 6 cm-dir, YM 2 cm-dir və MN, deməli, MN parçasını tapmaq tələb olunur. Biz bilirik ki, çevrənin daxilində kəsişən iki vətər, belə deyək, kəsişmə nöqtələrinə qədər olan məsafələrin hasili vətərlərinin bir-birinə bərabərdir. Yəni, ifadəni quraq, deyirik KM vurulsun MP qaydaya görə bərabərdir YM vurulsun MN. Bizə də bu üçünün hər üçünün uzunluğu verilib. Yəni, KM 3 vurulsun MP 6 bərabərdir YM, yəni 2 vurulsun MN. Buradan 18 bərabərdir 2 vurulsun MN. MN də bərabərdir 18 bölü 2, yəni 9-a. Cavab olur A bəndi. Sonra 29-a baxaq. Bucaq B, Y, S bərabərdir 90 dərəcə olarsa. Deməli, şəkildə çəkdik. B, Y, S. Bura 90 dərəcədir. Sonra Y, C, yəni bu da perpendikulardır, bu da şəkildə üzərində göstərilib. BC bərabərdir AB-yə. Bunlar bir-birinə bərabərdir. Məsələn, bura yazıq X, onda olacaq, burada X olur. Sonra düz ABC-də düz bucaqların sahəsi 196-dır. Bura 196-dır. YB parçasının uzunluğunu tapın. Bizdən bu parçanın uzunluğunu tapmaq tələb olur. Buranı yazıq Y-li. Deməli, burada, baxın, burada düz bucaqlı üç bucaqdır bu. Bu düz bucaqlı üç bucaqdır. Bu da hipotenuza çəkilən hündürlükdür. YG. Bilirik ki, düz bucaqlı üç bucaqda hipotenuza çəkilən hündürlük hipotenuzun yarısına bərabərdir və hipotenuzu yarıya bölür. Onda burada x-dir. Burada x olur. Və bizdən y-i tapmaq tələb olunur. Onda düz bucaqlının tərəfləri oldu. Bura x, burada 2x. Çünki baxın, bura x-dir, burada x-dir, burada 2x olacaq. Deməli, biz sahədən tapa bilərik ki, s də bərabərdir 196-ya və düz bucaqlının sahəsi bərabərdir x vurulsun 2x-ə. Yəni, eni ilə uzunluğunun hasilinə bərabərdir. Yəni, 2x kvadratı. 2x kvadratı bərabərdir 196. X kvadratı bərabərdir kök altında 98-ə. Biz deyək ki, x bərabərdir kök altında 98-ə. Çünki 196 bölünsün 2-yə və x kök altında 98-ə. X kök altında 98-də burada kök bucağı çəkirəm, y tapmaq lazımdır. Baxın, belə bir düz bucaqlı üç bucaqdır. Bura kök altında 98, burada kök altında 98-dir. Burada y-dir. Y-i tapsaq, buranı silim. Y-i tapsaq, bərabərdir y, Pifaqor teoremindən. Kök altında 98-in kvadratı, üstə gəl kök altında 98-in kvadratı. Bu da bərabərdir kök altında 98 üstə gəl 98, yəni kök altında 196, bu da bərabərdir 13-ə. Deməli, y-imiz, yəni b-y-imiz də bərabər olur. Bir dəqiqə, 13-ə yox, 14-ə. 14-ün kvadratıdır 196. Y-imiz də bərabər olur 14-ə. Yəni C bəndinə. 13-ün kvadratı 169-dur.
Sonra keçəyə yazaq sonuncu, yəni 30-cu tapşırığımızı. X kvadratı, üstə gəl Y kvadratı, çıxılsın 6X, üstə gəl 12Y, çıxılsın 4, bərabərdir 0. Çevrənin radiusunu tapın. Bizə verilmiş çevrənin tənliyidir. Biz bunu biraz çevrənin tənliyi halına gətirməliyik. 30. Necə yazıq? Bu maşinə yazın, bu yaxşı yazmadı. Baxın, burada deməli x-ləri bir tam kvadrata ayıraq. Məsələn, x kvadratı çıxılsın 6x. Bunu bölürəm 2-yə olur 3. Deməli, ikinci həddimiz 3-dür. Daha çox 3x olur. Birinci həddimiz x-sə, ikinci həddimiz də 3 olur. Üstə gəl 9, çıxılsın 9. İki tənliyi qiymət dəyişməsin. Sonra üstə gəl y kvadratı, üstə gəl 12. Bölürəm 2-yə, 12y. Bölürəm 2-yə düşür 6y. Birincisi y-dirsə, ikinci də 6-dır. Üstə gəl 36, çıx 36. Sonra çıx 4, bərabərdir 0. İndi baxaq, bu 1. Bu da 1 tam kvadrata ayırmadı. Bu olur x çıxılsın 3-ün mötərizə kvadratı. Üstə gəl y. Üstə gəl 6-nın mötərizə kvadratı. Burada da oldu 9, mənfi 9. Çıxılsın 36, çıxılsın 4. Deməli, mənfi 9, çıxılsın 36, çıx 4, edəcək mənfi 49. Çıxılsın 49, bərabərdir 0 yazıq. Baxın, bunlar yəni, belə qalsın. Çıxılsın 3, çünki kvadratın tənliyidir. Mərkəzi 3 və mənfi 6 nöqtəsində olan kvadratın tənliyidir. Üstə gəl y, üstə gəl 6-nın kvadratı bərabərdir. 49-u keçirəm bu tərəfə. Bizə radiusu tapmaq olunur, tələb olunur. 1, 2, x kvadratı, üstə gəl y kvadratı. Mərkəzi, koordinat mərkəzində olan koordinat. Başlanğıcında olan daha düzü. Koordinat başlanğıcında olan çevrənin radiusu, baxın, bu cürdür. Radiusunun, çevrənin tənliyi bu cürdür. Radiusu tapmaq üçün, radiusu r kvadratı bərabərdir 49-a. 49-un n kvadratıdır 7-nin. Yəni, yazım r də bərabərdir kök altında 49-a. O da bərabərdir 7-yə. Cavab yebəndir. Bitirdik bu testimizdən. Deməli, göstərim. 2020-ci il 24-6-cı ayda olan daha cüzi imtihana düşən testidir yazdığımız. Növbəti videolarda görüşənə qədər hələlik.